Aleykum selam ve rahmetullahi ve berekatuhu. Hatta davetçi olsa bile arkasında namaz kılınır. Hatta davetçi olsa bile. Yani bunu ayıran bir şey yoktu, aydındı. Yani fergi yoktu. İster bidatine davet eylesin, ister eylemesin. Bidatçının arkasında namaz kılınır. Bidatçının arkasında namaz kılınır. Eğer gideceğin başka selefi imam olan mescid varsa oraya gitmeyin daha yakışıdır. Yok eğer yoktursa orada kılırsan. Fergi yoktur bunun davetçi olup olmamasında. Aydındır. Bu davetçi olup olmaması ondan rivayet olunan rivayetin kabul olunmasındadır. Ama ki arkasında namaz kılınmasında bunun fergi yoktur. Aydındır. Bir dertçi de o adam. Yani sufizm özünü nispet edir ve sufizme davet edir. Bu adam yani bir dertçi hükmündedir. Onun bidətinə dəvət eləməsi, sufizmə dəvət eləməsi onu İslamdan çıxarmır. Və ən azından bu adamda bir bidət hökmü var. Aydındır. Və bidətçinin arxasında da ki, namaz caizdir, bəli, Əhlüsünnə və Cəmanın etiqadındandır. Qiblə əhlindən olan kimsələrin arxasında namaz qılınır. Və bu adam da İslamdan çıxmayıb, sadəcə bidət eləyib və ya bidətini hətta dəvət etsə belə. Hətta dəvət etsə belə arxasında namaz qılınır, tərk olunmur namaz.